Yanvarın 7-si axşamdan ölkə ərazisində hava dəyişib, bəzi yerlərdə yağıntılı olub. Dağlıq və Aran rayonlarında sulu qar, qar yağıb. Bunu reallaçıqlamasında Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova dedi. O bildirdi ki, yağan qar nəticəsində qar örtüyünün hündürlüyü dağlıq rayonlarda 12-18 sm, əksər rayonlarda isə 7 sm olub. Düşən yağıntı miqdarı bəzi rayonlarda 11-12 mm-də qeydə alınıb. Şimal-qərb küləyi rayonlarda 20 metr saniyə, Bakı tebəb şorun yarımadasında isə 22 metr saniyədə güclənib. Neftdaşlar stansiyası məlumatına əsasən dalğa hündürlüyü 3.7 metrə çatıb. Havanın minimal temperaturu dağlıq rayonlarda 12-16 dərəcə şaxda təşkil edib, deyə Gülsad Məmmədova əlavə etdi.